Riyaldasız, müqəddəs Pasxa bayram ərəfəsində bu dəfəki səfərimiz Laçın rayonunun Ağoğlan məbədi oldu və bugün Alban Udi Xristiyan dini icması ilə birlikdə Laçın rayonunun Ağoğlan məbədində, Laçın rayonunda yerləşən Ağoğlan məbədinə səfər təşkil olundu və burada həmin bu Xristiyan icmaları, dualar oxuyacaqlar, şamlar yandıracaqlar və bu məbəd də göründüyü kimi çox qədim məbəddir. Ermənistan işğalında olan zaman ermənilər bu məbədi də özünküləşdiriblər və elə işğaldan sonra da, ermənilər buradan gedəndən sonra da burada öz saxtakarlıqlarının izlərini qoyub gediblər. Bu haqda, bununla bağlı elə daha ətraflı biz Alban Udi Xristiyan Dini İcmasının sədri Robert Mobili ilə danışacaq. Robert müəllim, xoş gördük Laçında, çox gözəl səslənir və Laçının təbiəti də mükəmməldir, elə yol boyu da bunu izlədik və gəldik, çatdıq Ağoğlan məbədinin yanına. Ümumiyyətlə, digər işğaldan azad olunmuş ərazilərdə olduğu kimi ermənilərin terroruna məruz qalmış abidələrimizdən də biri Ağoğlan məbədidir Laçında yerləşən. Bununla bağlı nə deyə bilərsiniz? Buyurun. Çox sağ olun. Bugün Laçın rayonu bizi gözəl hava ilə qarşılayıb. Bizim üçün xoşdur. Bu bizim birinci səfərimiz deyil, bu üçüncü səfərdir bura. Amma bu səfər birbaşa Pasxa bayramına bağlıdır. Biz öncə də deməli Kəlbəcərdə deməli Xudavəng monastır kompleksində olduq, ibadət elədik. Və bugün də doğma bizim deməli Laçın rayonunda yerləşən Ağoğlan məbədinə gəlib. Həm ibadət, həm Pasxa bayramı keçirmək istəyirik. Bu bizim qədim Alban müstəqillik kilsəsinin bir zəngin irsidir. Bu zənginlik bu regionda çox deməli məbədlər, kilsələr deməli mövcuddur və bu məbədlər, kilsələr 30 ilə yaxındır deməli işğalda idi. Əsirdilər bu məbəddə. Və bizim əsas məqsədimiz odur ki, bu ərazi Alban mədəniyyətinin, Alban kilsənin, Alban apostol kilsəsinin, müstəqil kilsəsinin irsidir. Bu bir mənalı. Bu irs erməni kilsəsinin heç bağlantısı yoxdur və gələcəkdə də bu Alban kilsəsinin qanunik ərazisi kimi ermənilər bugün müharibəni uduzub planmaq istəyirlər ki, hansı isə qüvvə ilə burada deməli öz qanunik ərazisini saxlasınlar. Və bizim də ən böyük məqsədimiz odur ki, bu ərazidə olan mədəni irsin birbaşa Azərbaycan bugün varisidir. Azərbaycan dövləti varidir və Alban Udi Xristiyan icması o həmən deməli müstəqil kilsəsinin bir dini varislər kimi ibadətə və bayram keçirtməyə bugün bizim üçün gözəl şərait yaratdılar. Amma bu hamısı bizim şəhidlərin qanı bahasına bugün gəldi biz ziyarət edirik. Mən həmişə hər dəfə gələndə bu bizim faktiki 7-ci, 8-ci deməli səfərimizdir. Deməli işğaldan azad olunmuş ərazilərdə. Mən istəyərdim ki, hər bir Azərbaycan vətəndaşı buranı ziyarət etsin, görsünlər. Erməni vandalizmi, erməni saxtalaşması. Bu məbədin özünə nə qədər deməli saxtalaşma biz elementləri görürük. Hətta deməli 2012-ci ildə burada bir Kaliforniya bir mesenat erməni bunu bərpa eləndə, burada çoxlu saxtalaşma erməni kilsəsinin mövcud olan simvollar, elementlər gətiriblər. Biz bunu açıq görə bilirik və gələcəkdə də buranın deməli bərpasında biz deməli memarlara, tarixçilər, etnoqrafların işlərində böyük ehtiyac olacaq. O həmən saxtalaşma deməli elementləri biz dünyaya işgal edəcəyik və erməni deməli saxtalaşmanı biz bugün görəcəyik. Çox sağ olun, təşəkkür edirəm Robert müəllim. Çox gözəl söhbət oldu və bəli, qeyd edim ki, biz Laçında yerləşən Ağoğlan məbədindəyik və Müqəddəs Pasxa bayramı ərəfəsində burada Alban Udi Xristiyan dini icması səfər təşkil edib və burada onlar dualar oxuyacaqlar, şamlar yandıracaqlar və Robert müəllimin də dediyi kimi bura gəlməyimizin ilk, yəni ən başlıca səbəbi şəhidlərimizin sayəsində oldu. Biz yol boyu gələndə Laçına, biz yol boyu burada ermənilərin saxta abidələrini gördük. Hər 100 metrdən bir. Onlar yol boyu abidələrini qoymuşlar, xaçlar qoymuşlar və üzərinə ermənicə yazılar yazmışdılar. Elə biz bu abidənin yanına da gələndə elə ilk müşahidə etdiyimiz şey o oldu ki, burada daş kitabələr yerləşdirilib, xaçlar çəkilib, sırf Kəlbəcərdə yerləşən Xudavəng manastırı kimi eyni mənzərədir burada gördüyümüz mənzərədə. Yəni onlar da orada olduğu kimi xüsusi vasitələrlə yazılar yazmışlar və eyni mənzərə Ağoğlan monastırında da var. Və bu məbəd Azərbaycanın tarixi abidəsidir. Çox qədim bir abidədir. Ermənilər həmişə olduğu kimi Azərbaycanın işğaldan azad olunan digər ərazilərində yerləşən tarix mədəni abidələri də saxtalaşdırdıqları kimi həmin bu məbədi də belə saxtalaşdırıblar və orada hətta gedəndə burada bəzi şeyləri söküb də aparıblar, halbuki o əsrlər əvvələ aid olan tarixi mədəni irsdir ki, onların da ermənilərlə, Ermənistanla heç bir əlaqəsi yoxdur. Bir də bunu da vurğulayım ki, biz biraz əvvəl burada söhbətləşən zamanda mənə Alban Udi Xristiyan dini icmalarının nümayəndələri bildirdilər ki, Kəlbəcərdə də olduğu kimi, yəni Laçında da
bu məbəddə ermənilər heç vaxt ziyaret etməyiblər, ermənilər heç vaxt burada bura səfərlər təşkil etməyiblər. Sadəcə Laçın işğal olunduqdan sonra ermənilər həmin bu abidəyə səfərlər təşkil ediblər, buranı ziyaret ediblər və özünü mülkləşdiriblər. Bu, biz indi buradan daha çox xəbərləri sindikatımıza çatdıracaq. Odur ki, siz realı izləməyə də davam edin.